Здравствуйте, дорогие друзья! Приветствую не друзей, также и противников и врагов. Рано порадовались, никто меня не арестовал, никто меня не депортировал, никакого обыска в моей квартире не было, никаких миллионов и не существовали в моей квартире. Обо всем по порядку. Я сегодня в воскресном прямом эфире по московскому времени в 20:00 вам расскажу. Но заранее хочу успокоить своих подписчиков, друзей, что никакой опасности в моей жизни нету, никто меня не арестовал, никакой депортации я не подвергся. Если даже есть решение суда о депортации, я это решение не видел, никто мне его не показал. Какой-то сепаратист в своем социальных сетях, аккаунте в социальных сетях опубликовал информацию о том, что журналиста Влада Аббасова, независимого журналиста, депортируют на 49 лет. Мои противники взяли это вооружение и растиражировали. И, к большому сожалению, несколько азербайджанских сайтов тоже почувствовали сенсацию и растиражировали это на своих страницах. Пусть этот анонс к сегодняшнему воскресному эфиру будет для них уроком, что нельзя взять и растиражировать непроверенную информацию. Нет никакого ограничения в моей жизни. Я передвигаюсь так же, как и прежде. Никто ко мне с обысками в квартиру не приходил, никто меня не депортировал. Я спокойно передвигаюсь, общаюсь с людьми так же, как и прежде. Сегодня 20:00 по московскому времени будет традиционный воскресный прямой эфир. Приходите, пообщаемся, задавайте свои вопросы. Так же, как и всегда, мы с вами будем вести прямой эфир. Всех жду. Пока. Прощаюсь. До вечера. Всем всего доброго. Азербайджан dilinde bir çay kelime söyleyeyim. Dünen gece saatlerinde öz deportasyam hakkında məlumatlar geldi mənə çıxdı. Sanki mən həbs olunmuşam. Evimdə axtarışlar olunub. Bir neçə milyon rubl tapılıbdı. Vəsaire və ilaxra. Bunlar hamısı yalandı. Hansısa bir separatist bölücü adamın dilindən düşmənlərimiz bunu ələ aldıb, silahlanıb tirajladılar, amma çox təəssüf ki, Azərbaycanın bəzi ucuz, qiymətsiz internet saytları da bunu sensasiya kimi öz səhifələrində yayınladılar. Bu sizə bir dərs olsun. Məni heç kim həbs eləməyib, məni heç kim deport eləməyib. Əgər deport haqqında hər hansı bir qərar varsa, mən o qərarı görməmişəm, hərçəndə ən birinci onu mənə göstərməli idilər. Amma nədənsə, bölücü separatistlərin açıqlamaları sizin üçün daha vacibdir və siz o açıqlamaları öz səhifələrinizdə yerləşdirmişsiniz. Əgər o qədər obyektiv və o qədər düzgün xəbərin tərəfdarısınızsa, mənim bu açıqlamamı da yerləşdirin ki, heç kim məni heç yerə deport eləməyib, heç kim məni həbs eləməyib, evimdə axtarışlar olmayıb və bütün bunlar yalandır. Açıq şəkildə, rəsmi şəkildə jurnalist Fuad Abbasov bunu sizə bildirir. Yayınlayın səhifənizdə. Görək nə qədər tərəfsiz xəbərlər yayınlayırsınız. Yayınlamasanız, bəlkə də sizin də məhkəmə məşğul olacaq. Bugün saat 21:00 Bakı vaxtı ilə, Moskva vaxtı ilə 20:00-da ənənəvi bazar günü canlı yayında hər kəsi gözləyirəm. Suallarınızı verin, cavablarınızı alın və bilin ki, yoxlanılmamış xəbərləri yayınlayan səhifələr satılmış və düşmən mövqeyinə xidmət edən internet səhifələridir. Onlara heç vaxt inanmayın. Ən başlıcasını da yeniçağ.ru olaraq burada dilə gətirirəm. O Qafqazdır, kimdirsə onunla bizim ayrıca söhbətimiz olacaq. Sağ olun, salamat qalın.